Azərbaycan Respublikasının Milli Məclisi silahlı qüvvələr haqqında qanunu müzakirə etdi. Və qanunun məxfi xarakterini nəzərə alaraq parlamentin qapalı iclasını keçirdi. Elə qapalı iclasda da qanun deputatlar tərəfindən qəbul olundu və imzalanmaq üçün dövlət başçısına göndərildi. Sonradan məlum oldu ki, bu qanuna əsasən Prezident silahlı qüvvələrin Ali Başkomandanı səlahiyyətlərindən məhrum edilir və qanunda açıq şəkildə göstərilir ki, dövlətin başçısı Ali Başkomandan ola bilməz. Təbii ki, Prezident bu qanunu imzalamadı, ona veto qoydu və geriyə parlamenti göndərdi. Parlamentdə sonradan məlum oldu ki, deputatların çoxunun heç xəbəri yox imiş ki, onlar nəyə səs verirlər. Və yalnız prezidentin vetosundan sonra anladılar ki, sən demə bunlar prezidenti Ali Başkomandanlıqdan uzaqlaşdırmağa cəhd göstəriblər. Etiraf elədilər, valla xəbərimiz yoxdur dedilər. Bu aydın oldu ki, yalnız bu məsələdən parlamentin sədrinin və onun bir neçə yaxın ətrafının xəbəri olub. Məqsəd, prezidenti Ali Başkomandanlıqdan uzaqlaşdırmaq olub və düşünüblər ki, ola bilsin ki, prezident əhəmiyyət verməsin və baxmadan imzalasın və bir də onda ayılsın ki, artıq Ali Başkomandan deyil. Yox, əgər bilsə, veto qoysa, onda da bir bəhanə gətirərik. Elə dilədilər. Prezident veto qoydu, parlamentə qaytarıldı, parlamentin sədri də dedi ki, burada elə bir ciddi məsələ yoxdur, sadəcə olaraq mexaniki səhvə yol verilib, ardıcıllıq gözlənilməyib. Və iş bununla da bitdi. Prezidenti Ali Başkomandanlıqdan uzaqlaşdırmağa cəhd göstərən parlament sədri nəinki cəzalandırılmadı, heç ona gözün üstündə qaşın var deyən də olmadı. Çoxlarımız üçün çox əcaib görülən bu hadisə AXC müsavat iqtidarının hakimiyyəti dövründə 1993-cü ilin əvvəllərində baş vermişdi. Hadisənin dəhşəti bir də ondaydı ki, iclas qapalı keçirilmişdi, iclas məxfi iclas idi və həmin iclasın sənədləri qısa müddətdə parlamentdəki müəyyən adamlar tərəfindən Ermənistana ötürülmüşdü. Və həmin iclasdan bir neçə gün sonra Qazaxda Ermənistan və Azərbaycan nümayəndələrinin görüşündə ermənilər həmin qanunu bizim nümayəndəmiz Tamerlan Qarayevə təqdim etmişdilər.